Mahmut durun. Dur. Durun. He? Nətər xoruldayları. Dur. Durun. Bizi yatmış. Bu qız nə qədər yatmaq olar? Başdı, veriliş başlayır, dur. Verişin başlamaq vaxtında. Dur, kişi. Qılman, dur. Bu nə vaxtın yatmaqdır? Gid əyləş. Veriliş başlayır. Qənnəxam, qurbam. Bu verilişin vaxtını dəyişin də. Son bu saat 1-də başlasın, 2-də qutarsın da. Bu veriliş açsandan nə gecəm var, nə gündüzüm. Ay Şirin Məlim, saat 4-də veriliş olur. Bizdə veriliş bilirsiniz ki, canlıdır da. Tamaşaçılar xalqımız bizə baxır, ağzından çıxanda deyilək ki, yuxuludur. Gəlirə xanım, mı bildik, o başa düşürək. Gedək özümüz xahiş elə rəhbərliyidən, bir müraciət elə yazılı formada, şifahi formada. Bu 4-dən 5-ə veriliş olmaz. Bizim də biz evimiz var, eşiyimiz var. Mən hər gün evdə bəzənib çıxıram. Arvad o şey məndən şübhələnir. Deyir, hara geçsən gecə vaxtı. Və mən nə tər ki, verilişə baxan da yox, deyil, mənə efirdə görsünlər. 4-də verilişə kim baxar? Ay qanma məlim, siz arvadınıza deyin ki, xoruz bayının verilişinə baxsın, görsün əri haradadır. Açığı bir sənə tədiyi gəlir, xanım. Görün, görün. Bizim evdə Wi-Fi yoxdur. Biz Wi-Fi-yi qonşudan götürürük. Axşam saat 11 olan kimi də qonşu Wi-Fi-yi söndürür, qalıq girin gizələk. Nə tər eləyək? Yerək başladı, hazır ol, gəlir, Salam, çox hörmətli və dəyəri tamaşaçılarımız. Bilirsiniz ki, mənim sizlərdən ötəri laf burumun ucu göynür, valla. Yaxşı ki, siz varsınız. Əziz tamaşaçılar, bugün verilişimizə Gülay Zeynalı gələcəkdir. Zəng eləyirəm, deyək ki, probkadayam. Biz də uşaq deyirik ki, gecə saat 4-də nə probka, gəlmirsən, denə gəlmirəm daha. Əziz tamaşaçılar, vaxt itirmədən istərdim qonaqlarımı sizə təqdim edəyəm. Kinoloq, əməkdar jurnalist. Əməkdar yox, əmək sevər. Əmək müəllimisənmi? Elə ucundan tutub ucuzluğa gedir üstü. Deyirəm ki, əmək sevər. Heç kim gəlsiz deyil qəzətinin baş redaktoru Qılman Primum. Növbəti qonağımızı istərdim təqdim edəyəm. Şair, publisist, razborşik, şirin, tatlı qəm. Xoş gəlmişsiniz. Tatlı qəm, aşsın. Bəli. Sağ ol, çox sağ ol. Əziz tamaşaçılar, ilk öncə mən sponsoruma Qaraçuxurda yerləşən yem dükanına böyük təşəkkürümü bildirirəm. Əgər sizin də mal, heyvan, toyuq, cücəniz varsa da həyatınızda, Qaraçuxura gedib oradan yem ala bilərsiniz, ucuz var. Qəndirə xanım, bu soruşmaq ayıb olmasın. Sponsor paket neçədir ki, bəyəm sizdə? Bilirsiniz. Qiymətlər nədir? Sponsor 60 manatdır, amma baş sponsor biraz bahadır. Yox, mənə dinən bilim də. Təxmini neçə olar? Belə də 65 manata danışmaq olar. Deyirəm ki, Qəndirə xanım, gecə səhərə yoxun 4-də verilişə sponsor tapmaq hələ özü böyük şeydir. Canım İstəyirəm sən? Ki, mən sizdən soruşam, bugünkü mövzunun adı nə ola bilər? Necə, necə? Bugünkü mövzumuzun adı nə ola bilər? Nədir ki, nə ola bilər? Mən bir də məsləhət, təklif eləmək istəyirəm, Qəndirə xanım. Buyurun. Mən sizin verilişinizdən dünənləri çıxmışam. Demək, gedirəm metroya tərəf. 5-də çıxıb hara gedim? Metro yox, avtobus yox. Dedim, elə peşkop gedərəm, elə 6-ya ancaq elə metro atlarına çatdırıram da özümü. Bir dənə də balaca gölməçə yaranmışdı yağışdan sonra. Elə onun yanından keçəndə bir dənə mor yetdi, gəl oradan keç. Gir ora bütün onun suyu çırtladı mənim üstümə başıma. Oldum nə gündə. Mən indi məsləhə görmək istəyirəm ki, bəlkə bir dəyə mövzu açaq elə bu görməçələr haqqında. Balaca görməçələr haqqında bir danışaq. Maraqlı mövzudur, ay Şirin Məlim. Bəs siz nə fikirəşirsiniz? Hələ ondan sonra yaralı yerimizdən danışaq da. Nədir ki bizim yaralı yerimiz? Nə bilim, o gəyirsən... Şirin də deyirsən, görək bir nədir ki yaralı yerimiz? Mafal verin deyim də. Bu gəyib 4-5 manata şəpit alırsan, gəlirsən bir gün giyinmirsən, görsən ki, o ağzı cırılıb. Dəlin şəpitdən danışaq, görək ki, bu nə demək? Yox, yox, sən nə danışsan? Mən alim adamam, mən oxumuş adamam, savadlı adamam mən. Mən ıqdırda mənim günlərim keçib. Nə danışsan sən? Mən durub indi o boyda alim, o şəpit haqqında danışmalıyam. Yox, elə şey yoxdur. Xayiş eləm. Onda gəlib mən öz seçdiyi mövzudan danışaq, Şirin də öz mövzusundan danışaq. Hər öz mövzusundan danışaq. Bəli, mən danışıram balaca görməçələr haqqında. Əziz tamaşaçılar, Azərbaycanda görünməmişdir valla. Bir verilişdə iki mövzu. Qəndirə xanım, mən təklif edirəm ki, demək iki gün məktəblər diyansın, iş yerləri diyansın, o balaca görməçələr qurusun, ondan sonra biz qayıdaq təzədən işlərimizi görək. Mən belə bir şey məsləhət görürəm. Aydınlı, valla sənin başın yaxşı işləyirmiş. Deməli, bu gözəl bir təklifdir. Bəs onda padriyat bir ay dalbadal yağış yağsa, onda nə olacaq? Bir ay yağış yağsa? Bəli, padriyat yağsa da, ola bilməz ki, olar. Açığı, mən bu fikirləşməmişdim. Gə belə eləyək, Şirin öz seçdiyi mövzudan danışsın, o vaxta ki, mən bu fikirləşəm. Mən danışacam mövzu haqqında. Diyan, bir ay tutalım yağdır. Sən fikirləş də nə danışırsan da. Deməli ki, bu şəpitdən haqqında bayaq demədim. Bu şəpitdəyə ki, alırsan, gəlib görsən, o şey ağzı cırılıb ha. İnanırsan, olağın ağzı cırılanda, elə biləm ki, hansısa bir yaxın canbıratımın ağzını cırıblar. Başa şüxdün, mənə toxunur da, başa şüxdün, ləzzət eləmir. Mən təklif eləyərdim ki, bu şəpitdəyə ki, satmırlar. Bəli. Onların seyxlayına bir dənə reyd keçirirsin.
Hadi hara keçirsin, tutsunlar basınlar bula içeri. Bəli, düz deyirsən. O əsatanları tutsunlar basınlar içeri ya, əsatanları. Yadında da. Bəli. Leş şeyfi. Aha. Bunlar kimi ya, tutsunlar basınlar içeri. Əsatanlar da. Yani böyle bir təklif edirəm ki, reyd olsun. Fərqli yanaşırsınız Şirin müəllim. Deyirəm bəlkə bir gecənin bu vaxtında bir şiir qıpıldasasınız. Şeyir deyim. Bəli. Ben bir çaydan zaten bəlkə deyəsiniz verirəm. Boğazım quruyub be məmi. Kofe versin, yuxu basın. Ay qardaş, bir sudan soqdan verin də. Bu şəhərə yoxun. Nə olub ey sizə? Buyurun. Bir şeyir demiş ya. Bu şeyir desin bir görək. Keçən həftə pancennik. Getdim bazara ki toyuq alım. Gördüm ana bu broiler toyuqları yoxdur. Bu broiler toyuqları özləri başqa cür aparırlar. Bunlar şişiblər. Vay. Görün bana bunlar kent toyuqlarına yukarıdan aşağı bakırlar. Biz görmüşük ki toyuq su içəndə şişir eləsin. Bəli. Bu toyuqlar bizə neyini? Başlarını yukarı kaldırmırlar. Başa düşdün? Abidini de bunlar ətləniblər de bu toyuqlar. Buraları deyirəm. Heç nə. Hələ sizlə bir dana toyuq haqqında başla bir dana gəzəl deyin. Bir söz deyim mən sizə, hörmətli şair. Şirin müəllim. Gəncə xan, mən çox adamlar görmüşəm de. Mən görmüşəm təbiyyətdən yazan var, anadan yazan var, ne bileyim bibidən var, bibinin ərindən yazan var. Mən indi görürəm ki, şair broilerdən şiir yazsın. Belə şiir ola. Məndə papitonunda həyatdan yoxdur. Yox, yox, belə şiir olmaz, ey qardaş bir. Sən bir qulaq az. İndi şiiri dinlə qulaq az, görəcəksin. Sonra fikrimi deyək. Deyək, hə, deyək. Qoy bir şiiri desin. Şiirin adı belədir, broiler toyuqları. Deyib, günü gündən yaman belə şişirsən. Hə. Bilmirəm, yeməyimiz mi çoxdur, yoxsa suyumuz mu çoxdur? Günü gündən ətlənirsiniz. Yoxsa xəbərimiz yoxdur, iynə yoturmusunuz? Şir verə sən. Bu deyir ha ona. Hə. Deyir ki, biz təmiz laf ağabbağdır. Fəxirlə çırpınırsınız, axı siz şəhər toyuqlarısınız. Kənd toyuqları cılızdır. Broiler isə arıqdır. Çünki o, Hermanın buğdasını yemir. Eşələnir həyətdə, halal otlar yiyir. Bir daha burası bak. Amma bunu unutmamaq gərək, nə qədər şişsəniz də, 10 manata kənd toyuqudur, 3 manata isə broiler toyuqları. Broiler toyuqları. Fikir verir. Bir şey dediniz ki, bak belə laf. Cavanlıq illərim yadıma düşdü, tələbəlik illərim. Əla şiir, çox gözəl şiir. 3 manat da 10 manat da bu da. Bir dəqiqə deyənun, Gəncə xan. Çox gözəl şiir. Bir dəqiqə deyənun. Bu, o yazdığı şiirin sözün o həyatınıza nə dəxli var ki? Hə? O yazıb kənd toyuğundan, nə bilim, broilerdən, söz insan sözü. Necə? Necə yəni necə? Sən mən dediyim şeiri bəyənmədin. Hə? Seçim edir də kənd toyuğu, broiler toyuğu. Ha qardaş, sən bu şeirə qulaq asmaqdansa gedib evdə yıxılıb yatmaq bundan 1000 dəfə yaxşıdır. Gör mən ayıb deyə cəmaət baxır. Sən adıbı qılman premium qoymaqla da öyrə. Hə. Səndə görək baş premium olsun ki, sən mənim dediklərimi başa düşəsən. Nə? Nə? Sən indi nə üçün bilmirsən ki, bu broiler toyuqlarını iynə ilə şişirdirlər? Hə? Ara bütün dünya narkotik krizə çəkir alay. Hə? Başımı işlət də. Ala mən bu şeirə başqa prizmadan baxıram. Başa düşdün? Başqa prizmadan yanaşırsan. Hansı prizmadan yanaşırsan? Ala yerə gəlsə sənə də başqa prizmadan baxaram. Nəyə başqa prizmadan baxarsan? Sən məyə heç zat eləyənməzsən. Yenə başladın. Sən məyə görmüşsən. Prizma nə deməkdir? Valla mən tanırım o prizmadı deyiləndə. Mən mərasim bilmirəm nə deməkdir. Gör nəkə pis sözdür ki, xanım deyir utanım. Sən məyə xeyir ola. Yox, nə deyirsən? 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 Değerli tamaşaçılarımız, bildiğiniz kimi bugünkü verilişimiz qalmaqallı veriliş oldu. Amma çox maraqlı oldu mənə gəlir ki. Yəni ki, verilişdə formatı budur verilişin. İnşallah bazar günü yenə də sizinlə mən Gəncə Şəmmətlinin təqdimatında bu veriliş olacaq. İnşallah baxımlı veriliş. Amma resikli verilişdir bildiyiniz kimi. Biz sizlə sağollaşırıq. Saat 4-də bazar günü yenidən sizlərin qarşısında mən Gəncə Şəmmətlinin təqdimatında yenidən görüşənə dək. Salamat qalın.